Əl-Qariyə, ürəkləri dəhşətə salan qiyamət surəsi Məkkədə nazil olmuşdur. 11 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Əl-Qari'a. Qulaqları və ürəkləri döyəcləyən və Allah düşmənlərini əzən o dəhşətli hadisə. Məl-Qari'a. Nədir o döyəcləyən və əzən dəhşətli hadisə? Və mə ədrakə məl-Qari'a. Və sən nə bilirsən ki, o döyəcləyən dəhşətli hadisə nədir? O hadisə qiyamətin qopmasıdır. Yəvmə yəkunun nəsü kəlfəraşil məbthus. O gün insanlar kəpənək kimi ətrafa səpələnər. وَتَكُونُ الْجِبَالُ كَالْعِهْنِ الْمَنْفُوشِ Dağlar didilmiş rəngarəng yun kimi havada parça-parça olacaqdır. فَأَمَّا مَنْ ثَقُلَتْ مَوَازِينُهُ Amma ölçülmüş əməlləri, ağır və dəyərli gələn, əqidə və əməlləri gözəl olan kəs, Və huvə fi işəti radiyyə Razı qalacağı, xoş bir güzəran içində olacaqdır. Və əmmə mən xəffət məvazinuh فَأُمُّهُ هَاوِيَةٌ Amma ölçülmüş əməlləri yüngül və dəyərsiz gələn, əqidə və əməlləri fəsaddı olan kəsin isə məskəni və pənah yeri haviyə olacaqdır. وَمَا أَدْرَاكَ مَا هِيَةٌ Sən nə bilirsən ki, haviyə nədir? Nərun həmiyyə Olduqca qaynar və yandırıcı bir oddur.